Rusya'nın Hazar Denizi kadın denizi. Yani ondan cavan denizler var. Hele Kara Denizi'nin özü de Aral'da hansı ki kurudu. Bu ihtimal İran'dan başlayayım ki az ağla batan bir şey değil. Ancak ben neden başlamak istiyorum? Hazar Denizi'nin etrafında yaşayan insan başa düşmelidir ki Allah'ın bize verdiği güzel tabi objektin bütün müsbət tərəfləriyle, yani zengin bir müxtəlifliyi, karbohidrojen ehtiyatlarının bolluğu, unikallığı özünün yanaşı bir şıltaqlığı da var. Bunun şıltaqlığı, bunun səviyyəsinin geniş diapazonda daimi değişmesi. Eğer Xəzər etrafında yaşayan adam, insan bunu nəzərə almayacaqsa, bu mürang olacaq onun için. Bunu tarix da sübut edibdir. Kumilyov'dan misal çekmek istedim. Deyir ki, 10. əsrdə Xəzər Xəqamatının kudretini laxaladan əsas səbəblərdən biri o zaman səviyyənin kəskin qalxması oldu. Amudariya çayı birdən-birə Xəzərə axıbdı. Uzboy bir kanalı var. Belə bilmirəm, tərədən uçanda baxmışsınız mı? O çayın izi qalır hələ. Qalxıbdı, demək o Kalmıkya, indiki Kalmıkya'da bilirsiniz ora. Bütün o otlaqlar hamısı qalıb su altında. Dövlətində qudrəti mal heyvan idi da, hamısı bilirsiniz, məhv olubdur. Bəs o zaman Xəzər sahilində yaşayan insan nələri bilməlidir? Deyirsiniz, o bilməli, o diqqət eləməlidir. Madem Xəzərə söz yetirə bilmirik, insana nələr deyək? Bunu elə bizim dedə babamız bilirdi də. Baxın, Bakı kəndlərinə, heç bir başa Xəzər dənizinin lap qırağında dikilən kənd var mı? Xeyr. Orada salınmış kənd yoxdur, sonradan artırmış onlarla. Bunu da bizim uzağa gitmiyor. Bizim babalarımız bilirdi ki oraya gitmek lazım değil. Ancak 78'e kadar bayağı orada değildi. Şimdi deniz aşağı gitti. Biz de onun dalınca gittik. Gitti. Plakend içti. Ahırda geri kayıttı. Bizim evimizde kaldı suyun altında. Plakendlerimiz de. Ve neticede demek 18 yıl müddetinde Azerbaycan'a 2 milyar ABŞ dolları miqdarında ziyandaydı. Onda bizim ölkənin büdcəsi cəmi 500 milyard dollar idi. 500, yarım milyar dollar idi. Görün nə qədər ziyan dəydi. Bunu hamısı nəzərə almadılar ki, dərin hüzürlər zavodunu elə yaxında tikmək olmaz. Onu bir, nə bilim, 5 milyon da artıq xərc qoyub, biraz qıraqda tikib bir kanal çəkmək olar. O stafirlə onları aparıb gətirmək olar. Düz tiklər orada 200 milyon ziyana düşdülər. Əgər insan bunu nəzərə almırsa, həmişə başına bu iş gəlir. Bəs sizin rəhbərliyə etdiyiniz institut, alimlər bununla bağlı hər hansı bir çağırış eləyir mi? Tikinti aparan şirkətlərə, qurumlara müraciət eləyirsiniz mi? Biz məsələn, mənim özümün kitabımda da yazmışam. Mən sahil zonasının mənimsənilməsinin bir strategiyasını vermişəm. Yəni, sizə tutaq ki, elə bir kapital tikinti lazımdır ki, onu harada tikə bilərsiniz? Yani siz onun mənfi 28'də, mənfi 27'də, 29'dan söhbət gedirilməz, tikə bilməzsiniz. Siz onda qalxmalısınız mənfi 25'ə. Ona görə ki, müşahidələrin analizi, araşdırmalar göstərdi ki, bunun 100 il müddətində səviyyəsinin dəyişmə amplitudası 3 metrə yaxındır. 3 metr bunun belə deyil, Lord ilə deyirəm, qarını nəfəs alır, istəyirsən. Xoşuna gəlir, gəlmir, səndən asılı deyil. Bu, 100 ilə 3 metr dəyişir, aşağı düşür. Yəni, 20-ci əsrin əvvəlində, demək, 26.5 idi, axırında gəldi 29.5-a düşdü. Yəni, bir 3 metr oldu. Sonra isə təzədən geri qayıtdı. Ümumiyyətcə, 1882-ci ildə səviyyə, demək, oradan götürsək, 4 metr indikindən hündürlüyü olur. 4 metr səviyyə düşüb, təsəvvür edirsiniz mi? 4 metrin özü böyük bir rəqəmdir. İndi gəldi, sonra siz tikmək istəyirsiniz bir çimərlik. Çimərlik üçün sizin nə fərq var? Onun ömrü onsuz da 2 ildir, 3 ildir də. Onun tikinə lap dənizi qırağında. Yəni, bunu başqa sirayət edə bilərəm başqa hallara. Sən strateji yollar çəkirsən, magistral çəkirsən, bu faktoru nəsələ almalısan, qalxmalısan, biraz yuxarıdır. Yəni, yaşayış binaları, məsəl üçün, tikmək olmaz qədər. Avtomobil yolu deyirəm, dəmir yolu deyirəm, kommunikasiyaları deyirəm. Hansı ki, hamısı bir gün bu halı bir şeylərdir də, onların hamısını. Sən onu aşağıda çizəsən, sən qalacaq suyun altında. Yəni,
Lazım deyil. Bəzən mənə müxbirlər də sual verirlər ki, necə mübarizə aparaq? Necə çıxış yolu axtaraq? Adaptasiya olmaq lazımdır. Adaptasiya getmək lazımdır. Bu vaxtda düşünmək lazımdır. Əlbət ki, özə qoyun bir onun başqa məqamı da deyin. Başa düşmək insanlar nə deyir? Keçən əsrdə düşəndə ortaya bir şuar çıxmışdı. Gəlin Xəzər dənizini xilas edək. Nə bilim, şimal çaylarını Xəzərə göndərmək, Qarabağa qol körfəzində axan suyun qabağını kəsmək, şimalı Xəzəri, canıbı Xəzərdən ayıraq, ayrı-ayrı dənizləri eləyək. Gəldi 1978-də birdən kəskin qalxma. Ondan sonra başqa şuar çıxdı ortaya. Gəlin Xəzərdən xilas olaq. Ondan sonra mənim Xəzərin perimetrinə bir böyük damba çəkək ki, ətrafını batmasın. Nə bilim, bu şimalı şərqdə Qazaxıstanın sahilləri çox dümdüzdür. Ora bıraq suyu, oradan da buxarlanıb getsin, hamısı bilirsiniz mi? Bunlar hamısı gigant, mühəndisi, texniki bir layihələr idi. Çoxsu da spekulyativ xarakter daşıyır. Nazirliklər, müxtəlif şəxslər, bilirsiniz mi, layihəçilər. Həyatda bunların heç birini doğrultmadı. Həyatda doğrudan o düşün, bunun tarixi dinamizmini nəzərə alıb adaptasiya olmaqdan gedir. Və biz adaptasiya ola bilmirik. İstəmirik bəlkə də. Alimlər bununla bağlı çağırış eləməlidirlər. Bəli, məqalələr kitablarında yazılırdı. Məqalələr kitablar ünvanına çatır mı? Mənim çağırıb bir dəfə onda köyünə başı şəhər salma idarəsinin müdürü Abbasov idi, rəhmətli. Deyir, işte bu fəsildə nə yaxşı yazmışsınız siz bunları? Neyini etdir? Deyirəm, əşir, mən yazmışam, ne ediyənsən sən də? Mən edə bilmərəm ağa. Mənə deyir ki, mən dənə baxan yoxdur. Dedim, mənim dənə, bizim buna çatır, kitabı yazırım, mən də bunu yazmışam. Ən azından biz hamımız indi öhdəmizə düşən edirik. Biz buna xüsusi canlı yayımda veriliş həsr edirik. Və ümid varıq ki, bu veriliş öz işini görə biləcək gələcək. Sovet dönəmində Xəzər geriyə çəkiləndə şairlər yazırdılar ki, mənim göy Xəzərim geri çəkilir, biraz torpağımız bol olsun deyə. O zaman insanlar sayıca poeziya ilə yanaşırdılar mövzuya. Əslində, bunun ekoloji fəlakət yarada biləcəyinin fərqində deyildilər. 21-ci əsrin insanının isə gözünü poeziya ilə bağlamaq olmur. O artıq dünyaya açıqdır, çox rahat bilir ki, Xəzərin geri çəkilməsinin hansı fəsadları ola bilər.